Cümləmiz mübarək, dəyərli dostlar, əziz izləyicilər, hər vaxtınız xeyirli uğurlu olsun, mətbəxin ağasını izləyirsiniz. Mən Ağa Kərimin təqdimatında fəsil yavaş-yavaş istiliyə doğru keçir. İstiliyə doğru keçir deyəndə, ümumiyyətlə, son zamanlar fəsillər sanki iki fəsildən ibarət olub. Qış və yay. Birdən-birə qışa keçirik, birdən-birə yaya keçirik. Elə o fəsillərin dəyişimi həm də qidalarımıza da təsir göstərir. O qidalarda ki, birdən-birə dünən xəmir yeyirdiksə, bugün tərəvəzlərdən qovurma yeyirik. Və bütün bunların hər biri həm də orqanizmə də təsir göstərir. Odur ki, yediyimiz hər bir qidada orqanizmin havanı və gündəlik yaşam tərzini, o həyat tərzini göz önünə gətirmək lazımdır və ona görə də qidalanmaq lazımdır. Bugün də qonaqlarımız var. Onlarla birlikdə həm gözəl ifalar olacaq, həm də fərqli yemək olacaq. Fərqli yemək deyirəm ona görə ki, standartdan həmişə kənara çıxıram və hər zaman burada improvizalar olur. Qeyradı yeməklər hazırlanır. Bugün nə olacaq? Gəlin, baxaq, hələlik isə qonaqlarını təqdim etmək istəyirəm. Xanəndələr qonağımdır bugün. Xəyali xanım Abdullayeva və Vəfa xanım Orucova, xoş gördük. Hər birinizi xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. Mən də öz adımdan həm sizi, həm bütün izləyicilərimizi salamlayıram. Günləri, ovqatları hər zaman xoş olsun inşallah. Amin. Vəfa xanım, xoş gəlmişsiniz sizdə. Çox sağ olun. Mən də sizə dərin təşəkkürümü bildirirəm. Yenidən sizin verilişinizin qonağıyam. Çox şadam. Mən də bütün televiziya tamaşaçılarını salamlayıram. Günləri xoş olsun, sənət yoldaşımın sözünə qüvvət, cümələri mübarək olsun, gözəl bir günə təsadüf edir, bizi dəvət etmişsiniz, çox sağ olun. Və qarşınızda 10 zərf var. 10 zərfdən 5-i seçilməlidir. Artıq bu barədə məlumatınız da var ki, o 5-i seçiləndən sonra mən yemək hazırlayacağım. Nə yemək olacaq, bunu siz deyəcəksiniz. Hələ isə gəlin zərfləri seçək. İkisini seçməliyəm, hə? 5-i seçilməlidir. İndi baxın da, ikisi kim neçəsini istəyirsə seçə bilər. Əsas odur ki, 5-i seçilsin. Açın, açın Xəyali xanım. Gələ içərisində nələr var? Dəfa xanım da? Lobya. Lobya, ooo, lobya bu dəqiqə ən bahalı tərəvəzlərdəndir. Göyərti. Göyərti, həmişə öz qiymətində 10 qəpik, 15 qəpik, maksimum 20 qəpik. Ucuz və keyfiyyətli vitaminli. Bəli, bəli, bəli. Lobyadakı maşallah, baxıram o günləri dostlarımız alıb 10 manata və onun da haradasa 300-400 qramı atılan hissədir. Yumurta. Yumurta, əla, əla. Lobya çırtması olacaq deyəsən. Soğan. Soğan, ayan bir yanası yoxdur. İndi orada şəkər tozlar çıxsa yenə. Əslində, göy qutab da ola bilər. Çünki göy... Amma paxla var axı orada. Paxla, aha, çığırtma da ola bilər əslində. O zəhvləri də verin mənə, zəhmət olmasa. Biz adətən lobya eləyəndə ona soğan da əlavə edirik. Aha. Görək, bu sonuncu nə? Lobyadan, ümumiyyətlə, çığırtmadan başqa nələr görmüşsünüz? Biz bugün radioda bu barədə bir mövzumuz var, söhbət açılmışdı, danışmışdıq. Lobyadan şorba var. Bilməm, yemişsiniz, yoxsa bu paxla lobyadan. Hamidov! Bunun özündən yox, amma quru lobyadan. Quru lobyadan, şorba yemişsiniz. Paxla lobyadan da şorba olur. Və plovda da paxlalı plov. Və deyir, görünən dağa bir bələşi lazım deyil. Ona görə də məlum məsələdir. Deyim ki, buradan, amma istəsəz fərqli bir şey deyə bilərəm. Amma qəşəyin daxı lobya çırtması qəşəyin. Ən yaxşı çırtması. Bəli. Lobya çırtması olsun. Pomidor da vurmaq olar ona soğanda. Yaxşı. Mən yavaş-yavaş ərzaqlarımı topluyum, yeməyi bişirməyə başlayım. Sizdən, Vəfa xanım, bəlkə elə sizdən başlayaq. Sizin bir ifayla başlayaq, daha sonra yeməyimizə keçid olaraq. Aşkı sen
Teşekkürler Vəfa xanım, çox sağ olun. Və bu sanki yeni mahnıdır. Bəli, bu mən qeyd edəcəm bunu. O ev təzə təmirdən çıxan kimi, o təzə geyimin təzə ətir olduğu kimi bu mahnının da sanki təzə ətiri var. Bəli, bu belə deyək də neçə il bundan öncə əslində yazdım mənim üçün. Sadəcə olaraq biraz belə deyək də biz muğam ifaçıları olduğuna görə biraz ürək eləmirdim bunu çıxıb ifa etməyə. Amma çox sağ olsun dostlarımız, bəzi dostlarımız var ki, dedilər ürək elə bunu ifa et. Bu bizim gözəl bəstəkarımız Aynur xanım Adil qızınındır, sözləri isə Leylinindir. Mən Aynur xanımı da efir vasitəsində salamlayıram bu gözəl mahnısına görə. Salamlarınızı çatırıb, doğrudan gözəl mahnıdır. Bəli, bilirsiniz, bu mahnı sanki hər mahnı mən deyərdim ki, radio üçün uyğun gəlir. Elə mahnılar var ki, o mahnıları elə bilirsən ki, orada bir radio abı havası var, radio sədası var. Bəli, bəli. Elə mahnı var ki, orada toy ətri gəlir, toy qoxusu gəlir. Elə mahnı var orada radio, sanki o ruhu sakitləşdirmək üçün, rahat-rahat yol gedərkən qulaq asmaq üçün və eyni zamanda da sakitləşdirməklə yanaşı həm də ruh yüksəkliyi gətirməli. Bəli, əlbəttə, pozitiv. Bəli, pozitiv bir mahnı olmalıdır. Pozitiv bir mahnıdır, bəli. Mən deyərdim ki, hər bir ifaçının mənə elə gəlir repertuarında belə bir mahnılar olmağı daha yaxşıdır. Rəngarəngli olmalıdır. Əlbəttə. Yəni, biz xanəndələr hər zaman bizi muğamla görüblər. Xəyalə də bunu təsdiqləyər mənim müsabiqə yoldaşım olur. Xəyalə xanım, və sizdə necə? Bəli, mən də elə bayaqdan gözləyirdim ki, Vəfa xanım tam rahat sözünü danışsın, fikrini bildirsin. Sonra mən də qoşulum. Təbii ki, tamamilə razıyam. Mən də eynən bu fikirdəyəm. Düzdür, biz muğam müsabiqəsinin qalibləriyik, muğam müsabiqələrinin çox sayılı müsabiqələrinin iştirakçısı və qalib olmuşuq. Tam ali təhsilli xanəndələriyik. Amma buna baxmayaraq, o cümlədən bir qism müasir tamaşaçı dinləyici də var, gənc dinləyici də var. Məsələn, hər kəsin zövqlər, musiqi barədə, yəni zövqlər fərqlidir. Müasir musiqilər də olmalıdır hər bir ifaçının repertuarında.
Bəli. Bəs hansı muğamlarımız var ki, onlara müraciət etmişsiniz? Onlar illərdir ki, səslənmirdi, onlar illərdir ki, oxunmurdu. Elə muğamlarımızdan var mı? Valla oxuyur, bütün ifaçılarımız oxuyur, amma yəni az oxunanlardan mən Heydəri Zərb muğamı var ki, yəni o biraz az oxunur. Heydəri Zərb muğamı mən ifa eləmişəm dəfələrlə konsertlərdə, yəni çox uğurlu alınıb. Ən az oxunan belə deyək, Bəxtəxanında təsdiqlər, ən az oxunan, hətta son zamanlarda heç ifa olunmayan Zərb muğamıdır. Heydəri muğamı biraz gec-gec, əslində çətin bir muğamdır, onu hər xanəndə də ifa edə bilmir daha doğrusu. Belə deyək ki, hər bir xanəndə, ümumiyyətlə, hər bir xanəndənin, yəni repertuarında bütün dəstgahlar oxunmalıdır. Bu, fondda olmalıdır. Düzdür mü xəyalə? Doğru, əlbəttə. Mən özüm də ifa elədiyim, bax, zərbi muğamlarımız olub, xəyalənin yenə sözünə qüvvət deyirəm mən. Ofşarı zərbi muğamı mən ifa etmişəm. Deməli, Heydər Əliyev fondunun birgə layihəsi olan bir disk hazırlanırdı. O disklar İsveçrədə hazırlandı. Bizim gözəl sənətkarlarımız Elçin Məlim Həşimov və Elnur Əhmədov. Müşahidçilər, salamlayırım Elçin vasitəsilə. Bəli, çünki biz müsabiqə boyunca da onlar bizi müşahid elədi. Kamanın, tarın ifası. Bəli, gözəl müşahidlə bərabər həm də bilirsiniz, musiqiçinin ifaçıya bir mənəvi dəstəyi də var. Onlar bizlərin yaxşı böyük olduğu üçün. Bəli, onu mən qeyd edəcəkdim. Biz o dəstəyi hiss eləyirdik hər zaman. Düzdür, ifaçılıqdan əvvəl onların o xoş aurası insana doğrudan pozitiv bir enerji verirdi həqiqətən. O səhnəyə biz çıxıb oturub oxumaq istəyən anda o enerjini biz onlardan alanda o qədər rahat olurduq ki, həqiqətən, istər Elnur müəllim, istər Elçin müəllim. Yəni, sözümü ona gətirirəm ki, o disklarımız bizim hazırlanan vaxtda, orada mən ofşar ritmik muğamı, kəsmə şikəstə, bir də xaric seqah muğamını, xəyalə də çox gözəl bilir ki, o da çox çətin bir muğamdır, çox zil muğamdır hətta. Biz onu disklara yazdırdıq, hal-hazırda, yəni Heydər Əliyev fondunda da o disklar var. Bir neçə insanlara, sənət insanlarında da evlərində bu disklar var. Və bizə haradan zəng etmişdilər? Fatmay kəndindən. Fatmay kəndindən salamlarımız var buradan. Fatmay kəndindən Safra nənəmiz zəng edib. Safra nənənin əllərindən öpürük, can sağlığı arzulayırıq. Safra nənəmizin 92 yaşı var, maşallah. Allah can sağlığı versin, 150-ni qeyd edək. Və deyib ki, meyxanaçılar değişirlər, ifaçılar da değişirlər. Xanəndələr necə deyişə bilərlərmi? Və Safra nənəmiz, Safra anamız sizlə rica edib ki, hər ikiniz bir-birinizə bir ötürmək olun. İndi bu xanəndələr deyəndə necə deyilir, mən onu bilmirəm. Bir ötürmək olun, bir canlı, bir balaca nəsə ifa edərdiniz. Olar, əlbəttə ki. Olar. Elə anamız yazır, nənəmiz bizə zəng edib, bunu rica edibsə, bəlkə elə analara, nənələrə. Başla. Anaya aid olun. Ya, anadan oxu, seyyək olun biraz. Biraz sən başla, arxasıca mən oxuyalım. Varlığım, eşkim, həyatım, cismidə canım, anam. Varlığım, eşkim, həyatım, cismidə canım, anam. Hər zaman, hər yerdə daim, şöhrətim, şanım, anam. Sən həyatın çeşməsi, mən də sənin qurbanım, bu cahan mülkündə fəxrim, zövq səhmanım, anam, anam. Anacan, bağrımı qan eyləmişəm mən, gözlərimi giryan eyləmişəm mən. Anacan, bağrımı qan eyləmişəm mən, gözlərimi giryan eyləmişəm mən. Bir ala gözlü yarın eşq yolunda, bir ala gözlü yarın eşq yolunda, gözlərimi giryan eyləmişəm mən, gözlərimi qurban eyləmişəm mən. Anacan ağrın alım, anacan başına dönüm, qoyu dolanım mən, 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 mən. Mən öz sevgimə heyran olum mən, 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 mən. Anacan ağrın alım, anacan başına dönüm, qoyu dolanım mən, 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 mən. Mənim öz sevgilimə
Teşekkürler her ikinize. Vəfa xanım, Xeyli xanım, çok sağ olun. Gözəl ifanız için ve gelsin bu ifaların her biri, her bir analar için, nereler için Allah dünyadan keçenler de rahmet etsin. Müqəddəs Ramazan ayındayıq. Bir iki gün sonradan herkes ziyaretler için qəbristlərinə de gedəcəklər. Ve dünyasını değişen analara nelerdir rahmetler olsun beli ve güzel ifade teşekkürler. Ben ne hazırlayacağım, kısa bir balcı bununla məlumat verim, ondan sonra Xeyli xanım sizin ne ifade keçin alacak ve lobyaları çok adam lobyanı, paxla lobyanı suda pörtledip sonra tavaya ilave edir, pişirir. Benim alemde onun dadı gedir. Heç xoşlamıram və mən bax bu texnologiyadan istifadə edirəm. Bir balaca qovurma və qızarma texnologiyası ilə. Onu siz ona su əlavə edirsiniz? Əlavələrimi edəcəm. Mütləq edəcəm bura. Və paxlaları qəşəng öz suyunda pörtlədəndən sonra artıq bax bu yumuşalıb. Yumuşaldıqdan sonra mən bunun üzərinə yağ əlavə edirəm. Yağla qovuracağım. Qovrandan sonra nələr əlavə edirəm? Bunu da deyəcəm. Amma Xeyli xanımın ifasından sonra. Buyurun Xeyli xanım. Yemek yağı əlavə edirsən ha. Yağı əlavə edəndən sonra ondan belə qəşəng xoş iyi gəlir, xoş ətir gəlir. Onda adam belə zavod çörəyini qopardı, onu batırıb yemək istəyir. Nədir bu? Nə hazırlayıram, necə hazırlayıram? Birazdan deyəcəm bu barədə. Hələlik isə bir daha salamlayıram bizə yeni qoşulanları. Mətbəxin ağasını izləyirsiniz. Bizim bir tapşırığımız var.
Bu qutu tapşırığıdır. Bağlı qutudur və bu bənövşəyi qutunun içərisində hər zaman fərqli-fərqli ərzaqlar olur, fərqli-fərqli sürünənlər olur, qaçanlar olur, uçanlar olur, atlananlar olur. Yəni, yeyilməli nələr varsa onlar burada olur. Canlı halda və yaxud da cansız halda. İndi bu oyunu biz sizinlə də edəcəyik. Zəhmət olmasa gəlin qarşıya, Vəfa xanım və Xəylə xanım, hər ikiniz də. Və sizinlə birlikdə bu oyunu edəcəyik. Amma qarşıya keçməyin, burada dayanın. Və bunun içərisində nə var, mən özüm gördüm. Elə də qorxulu deyil, əslində çox xoşdur. Amma bu oyunu bizim üçün etməyə və bu oyunu hər tərəfli həyata keçirilməsi və onun gözəlliyini yaşaması üçün Ramil Nuriyevi mən dəvət edirəm. Ramil, xoş gördük, xoş gəlmişsən. Deyəsən, meşədən gəlirsən. Bir dənə verir. O getdi, o qaldı, sevaldı. Ramil, deyəsən, meşədən gəlirsən. Nəsə bu günləri qəribə bir şeylər getirmişsən. Tək dördüm özdə, Sabir də mənim idi. Vay, vay, təsəvvür edirəm, bunu necə tutmuşsunuz. Təsəvvür edirəm. İndi birinci kim başlasın? Vəfa xanım. Vəfa xanım, iki əlinizə burada dəlik var. Bu dəlikdən salırsınız içəri. Və orada nə var, onu bizə deməlisiniz. Yavaş. Yavaş, yavaş. Yavaş, yavaş. Yavaş. Buyurun. Çox var, müsaadınız. Buyurun. Buyurun, Vəfa xanım. Ürəkli olun. Bunu qaldırmalıyam. Maestro. Əlvi salvatmamışdım. Vəfa xanım, yavaş-yavaş. Qorxulu heç nə yoxdur. Təcili tibbi yardım buradadır. Bizim... Dərman var, həkim var. Hər tərəfə hamısı. Baxmayın, qətiyyən baxmayın. Qorxmuyum, baxmıyum. Yalnız əlinə. İkisində salmalıyam əlini. Bəli. Çox sakit. Quzu balasıdır elə bir. Quzunun özü baladır, onun balası nə olacaq? Aha, yavaş-yavaş. Yəni, bu quzudan da balacaq da, yəni. Nə oldu? Nə oldu? Sələdi. Dövsə, səs gəldi. Yavaş-yavaş. Bir yana, bir yana. O bir yerdə diyan var. Yavaş-yavaş. Bəh, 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 bəh. Bəzi kişilər kimi sakitcə diyanım öz yerində. Gözləyir ki, kök gəlsin, kələm gəlsin. Doğuşam! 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 Bəli, doğuşam! Bundan niyə qorxasan axı? Doğuşamdır da bu da. Sakitcə öz üçün diyanım, yavaş-yavaş. Ramil, pələn kimi yox. Pələn kimi yox. Yavaş-yavaş, yavaş-yavaş. İşlədi deyirsən, Əlvi. Yaxşı oldu, bilmirdin ki, cəmal üçün bu oyunu quranda bir gün sən də düşləyəcək. Hə. Bu da diridir. Dişləmək ya. Xəyələ xanım, hazır olun. Bu da diridir. Yavaş. Heç bağlı. Qaçmasın. Buyurun. O qədər. İkisini də salmalıyam. Xəyələ. Bir əli. Baxa bilərsiniz. Qaçmıyor. Dişlədiyim. Yox, əlim dəydi, biraz qərib oldu. Əslində, o dişləmir, o sancıq. Ehtiyatda olun. Özü də o yaman zəhərliyəndir ya. Onu öldürdüyünü fələk də qaldıra bilmir. Yox, ilan oxşama daxır. İndi öldürür də zəhərli olur da. Yatır da. İlanla çox yaxın. Amma son zamanlar üçün o zəhərlisi olur. Kəsən kələ. İlan özü onun yanında çox fırlanır. İlan özü onun yanında çox fırlanır. Hələ haçan baxırsa, gedirsən onu görməyə, görürsən ki, ilan yanında sürünür. İlan həyat da həyat dörür, sürünür sürünür. Xəyər, öyrə, öyrə. Ampumat qəsindir. Çələk. Çələk! Doğrudan da o adamı öldürəndə yaman zəhərliyib öldürür. Ondan ehtiyac saxlamaq lazımdır. Özdə indi çələyin vaxtıdır. Sadəcə, qax bu tərəflərimə dəyirdi, qax burada elə bildim. Çələk yerlər hansı zamanda? Avqusta, yılın axırında. Bəli, onun sezonu var da. Bəli, onun mövsümündə yerlər ki, onun keyfiyyətini, ləzzətini ala bilərsən. Burada nə var? Bu Vəfa xanım üçündür. Bəli, Təbirsizliklə görmək istəyirəm onu. Boş. Vəfa xanım, bu gün nədir? Bunların elə hamısı gəlib sizin qismətinizə çıxır. Sən bu günlər sizin bəxtinizə ancaq qaçan, uçan, pullanan hər şey sizin... Havalı şeylər çıxır. Bu da havalı bir şeydir. Leyli oluruq. Oxmuruq. Yavaş-yavaş. Bacalar, sizin köməyəm.
Bu adama ətini deyəndə bir də görsən elə adam var ki, əti belə dərisi səpir. Hmm. Aha, yaxşıdır. Allergiya verir. Allergi, allergiya. Bu boydası, bir də görsən nə boyda olur. Havalanır gedir ha. Bu boyda ye, bir damcı götürürsən, bir görsən nə boyda adam olur. Adam var, deyişimi sənə hava. Ha. Bu dələ baş şişənlərdəndir. Qorxuram. Ehtiyatla. Yavaş, yavaş. Və... Çox əllə toxunmayın, yata bilər. Ay! Çox ona barmaq deyəndə yatır. Hə, hə, havası, havası. Havası gedir. Artıq biraz yatır. O qədər ağlamışsınız uşaq vaxtı olsun. Hə. Özdə mənim ən çox acım gələn nədir? Onu bəzi yerlərdə o satırlar. Pambıq. İçində fliyirlər, nəfəsi verirlər onun içərisində. Şirin pambıq. Şirin pambıq. Bəli, pambıq idi o. Bu boyda sənin də boyda havalandırırlar. İçində fliyirlər, nəfəslərini verirlər onun içərisində. Sonra uşaqlar da onu yiyirlər. Olmaz belə şey. Bayırda, küçədə, göləndə almayın. Belə xüsusi paketlərdə olur satırlar. Əgər istəyirsiniz, onlardan götürürsünüz. Və yaxud da açıq şəkildə. Yəni onu belə paketlərdə bağlanmış şəkildə almayın. Buyurun, baxalım. Baxın, amma kömək eləməyin. Yox, qətiyyən. Yatıb? Yox. Yatıb, özü də saçlarını da darayıb yatıb. Darayıb saçlarını. Səhər-səhər salonda olur. Ən çox. Xəzərin sahilində bunu işləyəcək. Xəyərlə xanımlar, belə bu texnologiyadan istifadə eləməklə sakit-sakit gözlərini də tuta bilər. Hələ başına vura-vura, başına vura-vura tuta bilər. Kərtənkələ kimi bir şey. Kərtənkələdir. Yox, ona oxşar bir şeydir, amma o da... Qırx ayaq, xərçəng. Əqrəb. Orada olandan başqa bütün həşəratların adını seçdi. O da yaman partlayandı ya. Bir partlayır. Sesi küyü də, bürür aləmi. Şah? Bir partlayır. Yox, yeməli olacaq. Şardır, topdur. Yox, yeməlidir. Yeməlidir. Bir partlayır. Adamı sarılıq məsələ tutur. Nə? Popcorn. Popcorn böyüməmiş nə olur? Qarğıdalıq. Qarğıdalıq, bəli. Qarğıdalıydı o da. Təşəkkürlər oyunuz üçün, Rami. Təşəkkürlər sənə də. Gəldiyin üçün və bu Ramazan ayında sənə də qarşıda gələn Ramazan bayramı münasibəti ilə əvvəlcədən təbrik edirik. Biri qalıb hələ. Hə, hər əsində 2-2 oldu. Aha, olsun. Bu kimi üçün olacaq? Vəfa üçün. Vəfa xanım üçün. Yaxşı, Vəfa xanım, birində. Biri qalıb, üzrünü hesab edeyim. Mənim hər əsində 2-2 oldu, daha artıq hesab... Xəyərli xanım, bunun üçün artıq heçin, deyim də. Mən bir də yeməyimi qarışdırım. Biraz pişirəşmək lazımdır. Tapaq. Amma... Ehtiyatda ol, çox zəhərlidir. Doğrudan ha, bu da öldürəndir. Öldürdüyünü bayaq çiçəklə idi, şirin idi. Bu da öldürücüdür, zəhərlidir. Bunun zəhərləri daş altındadır. Özdən. Mən tapdım. Bu ki yaraladı ya, bu ki zəhərlədi ya. Bunun xəstəliyi dəhşət yayılandı. Elə özünü, belə başını üzdün. Başını üzəndən sonra ki, özünü belə əzdin, xəşirini çıxartdın. Əncəri çıxandan sonra ki, onu torpağa tökdün ha. Bir də görürsən ki, xırda-xırda çıxdı. Eyim. Yol siz gəlməz bu. Vəfa xanım. Vəfa xanım. Məhz bunun bu formasını yeməyi ümumiyyətlə heç kəsə tövsiyə eləmirəm. Amma ki... Aramızda bu da, bu başı papağlı budur. Bəli, həmişə başı papağlıdır. Göbələk? Bəli, göbələk. Göbələkdir bu da. Of, of. Daha yoxdur ki. Əzirlər torpağa tökülür. Bitti artıq. Təşəkkürlər oyununuz üçün də. Çox sağ olun. Və dostlarımızdan məlumat vermək istəyirəm. Amma dostlarımızdan məlumat verməmişdən qabaq bir elanı nəzərinizə çatdırmaq istəyirəm. Hörmətli tamaşaçılar, bugün axşam Xəzər televiziyasının canlı efirində yayımlanacaq 4+4, Mega 536, Super Kino və 640 lotereyalarında inanılmaz jackpotlar olacaq. Mega 536-da jackpot 36 mindən, 640-da 94 mindən, 4+4-də isə rekord məbləğ 799 min manatdan çoxdur. Super Kino-da isə ən böyük uduş 1 milyon manatdır.
qiymətdir. Bu unikal şansı qaçırmayın, Azərlotariya ilə şansınızı gözlətməyin. Bugün 20:30-da gözləriniz Xəzər televiziyasında olsun. Bundan əlavə həftə sonları da lotereya oyunları keçiriləcək, çekpotlar qazanmaq şansınızı gözlətməyin. Təşəkkürlər bütün komanda üzvlərimizə, həmkarlarımıza, bax belə oyunlar üçün də, belə verilişlər üçün də həmkarlarımız demişkən, bugün bizim əməkdaşlardan birinin də bizim operatorlarımızdan Elmar Məmmədovun doğum günüdür. Onu ürəkdən təbrik edirik. 30'ların en sonuncu doğum günüdür. 39'dur. Ve her zaman uğurlar, her zaman da güler üz. Bütün operatorların adından, başta Coşkun Bey olmaqla, her birinin adından ürəkdən təbrik edirik. Yemeğe geldiği de ise lobya çığırtması edirəm. Lobya çığırtmasında demeli paxla lobyaları doğradım. Doğradandan sonra onları yudum, sulu sulu tavaya atıp kapağını kapak etri güzel gelmez. Doğrudan da o suda pörtledim sonra elave ilə de tadı gedir onu. Tadı gedir. Bu formada daha qəşəng olur. Xəyal xanım deyir ki mən də belə bişirirəm. Məndə də biraz fərqlidir. Mən də suda, yəni pörtü batmıram suyuna, amma biraz fərqli bişirirəm. Biraz ora əlavə elədim qırmızı soğan. Biraz deyəndə bir baş soğan əlavə elədim. Bir ədəd yaşıl biber əlavə elədim. Biraz da sarı biber əlavə elədim. Və bunlarla birlikdə qəşəng onu qovurdum. Tuzunu əlavə etmişəm. Qırmızı istiot da əlavə eləmişəm. Biraz da bax burada bir dəstə ispanaq doğramışam. İspanaq turşa ilə bir yerdə fərqli bir dad verəcəm. Bu çığırtmanı fərqli eləyəcəm. Biraz yumuşalsın. Onu qarışdıracağım onunla. Daha sonra pomidor əlavə edəcəm və limon suyu ilə qarışdırılmış yumurtanı qəşəng çırpıb əlavə edəcəm bunun üzərinə. Biz hazırlayan vaxtı adətən ağa biz yəni ispanaq vurmuruq da onu. Mən də vururam. Yəni bu yeni biz yalnız sonunda biraz göyərti vururduq ki ənənəvi olaraq bir şey deyimizdə keşniş suyu belə xırda doğrayıb üstünə əlavə eləyərdi. Amma biraz dəyişdim dəstədə. Fəyyələ xanım. Mən amma deyim, mən də bir fərqlilik də mən eləmişəm. Mən adətən keşniş suyu üyüdülmüş toxumunu səpmişəm. Keşniş toxumunu əla olur. Keşniş toxumu çox gözəl olur. Bəli, bəli, qəşəng olur. Amma bir də ki məndə əlavə yaşıl bibər, yaşıl istiot da. Yaşıl istiot da. Yaşıl bibər biz də vurduq. Mən də vurmuşam burada. Yaşıl istiot. İstiot əvəzində hə, yaşıl istiot. Olsaydı vurardı. Amma o da yox idi. Xəyal xanım, siz də minik faalaq. Ondan sonra yenidən verişimizi davam edirik.
Teşekkürler Xəyali xanım. Çok sağ olun ifa için. Reklamdan evvel de bir mahnı ifa etmiştiniz. Bəli, bəli. O mahnı hakkında bir balaca istirdim, məlumat verim. Tabii ki, ilk ifa etdiyim mahnı Özbekistan'ın xalq artisti Yıldız Usmanovanın repertuarından məşhur hamının sevə-sevə dinlədiyi muhabbet mahnısıydı. Bəli, bildiyiniz kimi o mahnının Özbekçə deyəkdə sözlərinin müəllifi Abdülsəid Abdülqadirovdur və musiqisinin də müəllifi Şahbaz Nasircanovdur. Sadəcə olaraq bir fərqlilik var idi ki, bu sözləri Azərbaycan dilində olan mətni mən yazmışam, sözləri müəllifi mənəm və aranjman da yeni aranjmandır. Aranjmançı bəstəkar qardaşımız Cəlal Əhmədovun əlişidir. Yeməyim hazırdır, qapağı açım, açmayım. Açıram qapağı. O qazan açdı da Vəfa xanımdan gələcək birazdan info olaraq. Yemək hazır. Pomidorlar xoşlamıram. Çox ölsün, çox yumuşasın. Bəli, pomidorlar biraz diri saxladı. İspanaqlar da orada qəşəng. Turşəngin fərqli bir turşuluğu var onda. Bu lobya çırpılması tamam fərqlidir. Biraz da hələ ki bax sululuq qalıb onda. Və biraz da o tam olaraq yumurta hazır olsun. Yumurta bişsin. Birazdan servis edəcəm. Axşam iftar süfrəsi üçün ən dadlı yeməklərinizdən biri ola bilər. Gəldiyiniz üçün minnətdaram. Çox sağ olun. Qarşıdan gələn bayramınızı da əvvəlcədən təbrik edirəm. Sizə isə xoş istirahətlər arzulayırıq, dostlar. Və bizi izlədiyiniz üçün minnətdarlıq. Sonda isə ifa edir Vəfa xanım Orucova. Thank you.
Zeynep.